Qış nağılının real qəhrəmanları Kontakta. Hər bayramda olduğu kimi mağazalarda işlər yenidən çoxalıb. Sevinç fabrikində çalışan heyətə hər tərəfli dəstək olmaq üçün şirkət və şöbə rəhbərləri də xidmət göstərəcəklər. Onları bu dəfə satış məsləhətçisi, fəhlə, proqramçı, kredit mütəxəssisi, kassir və digər vəzifələrdə görəcəksən. Günün çox maraqlı keçəcək. 28 dekabr Bakı və Sumqayıt mağazalarımıza gəl, sənə lazım olanı soruş və istədiyin cavabı al. Ətraflı Ulduz 60-60 və ya kontakt.az.